Göl rayonunun Kərəmli kəndinin sakinləri içməli su üzünə həsrət qalıb. Elə ki, yaz gəldi, burada yaşayanlar ancaq dağdan gələn suya göz dikir. Başqa çıxış yolu da qalmayıb. Suya olan ehtiyac günbəgün daha çox hiss olunur. Sakinlər deyir ki, öz güclərini su partizyan quyusu da qazıblar, amma nəticə yoxdur. Bu kənddə su sarıdan çox əziyyət çəkirik. Kəndin demək olar ki, suyu yoxdur. Kəndin ətrafında göllər var idi, həmin göllər də qurudu, getdi. Əsas bizim suyumuzdur, su problemimiz çoxdur. Vəziyyətlə bağlı kənd icra nümayəndəliyindən şifahi olaraq bildirildi ki, kəndin içməli su ilə bağlı yaranan probleminin həlli üçün su mənbəyi axtarılır. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinə də məlumat verilib. Nazir Quliyev, Elgiz Abdurrahmanov, Dünya TV.